Allah niyə bizi əziyyətə salır? Əgər buna əziyyət demək olarsa, gündə iş yüzü qoyun deyir, 5 dənə namaz qılın mənə. Nə üçündür bu? Biz namaz qılanda nə olacaq Allaha, qılmayanda nə olacaq? Nə işi var bizlə? Niyə qoymur gedək öz işlərimizin dalıca? Buyurur ki, innəs salata tənha anil fəhşai vəl münkər. Namaz vacibdir ki, təmiz qalasız. Sizin ruhunuzu mən yaratmışam, bilirəm bunu yumağın yolu nədir? Quran buyurur ki, namaz sizi təmizləyir, çirkinliklərdən qoruyur, pis işlərdən saxlayır. Namaz düz olsa insanı islah eləyir. Hədisdə var, insan vaxtında namaz qılırsa əgər, bunu hər adam bacarmır. Gedin təcrübə eləyin, 100 dəfə danış, hər adam bacarmır. 40-ca gün, çox demirəm, 40 gün, sübhi, zöhri, axşamlar, sübh gün, orta axşam. İndi Ramazan ayında biraz asanlaşır, başqa vaxtlarda yeməyə də görə olsa durur adam da səhər tezdən. Başqa vaxtlarda bu namazları vaxtında qılasan. Hədisdə var ki, kim vaxtında namazını qılırsa, namaz onu dua edir. Deyirsən, məni qorudun, Allah da səni qorusun. Sən mənə diqqət, məni qorudun, Allah da səni qorusun. Hədisdə var, namaz vaxtı bir mələk nida eləyər ki, ey insanlar, qalxın o odlar ki, öz əlinizlə yandırmışsınız, odları söndürün. Namaz odu söndürmək üçündür. Od hardan yaranır? Qəlbdən yaranır. O dünya odundan fərqlidir, cəhənnəm odur. Yəni, insanın içində o çirkinliklər ki var, onlar insanı içərdən yandıracaq. Ona deyirlər cəhənnəm. Cəhənnəmin mənası var. Cəhənnəm odu xaricdən olan oddur, içərdən çıxan oddur. Onun üstünə su səpir namaz, təmizləyir. O odun mənbələri var, onları təmizləyir ruhdan ki, sabah yandırmasın insanı. Niyə deyirlər namazda ən üstün məqam səcdə məqamıdır? Deyirlər insanın Allaha ən yaxın məqamı səcdə məqamıdır. Nəyə görə? Ona görə ki, insan səcdədə olanda torpağa yapışır. Torpağa yapışmaq da insanı təmizləyir. Görürsən, mövzu təmizlikdir.